Bakı-Sumqayıt yolunun Sultəbə dairəsi istiqamətində yolun asfalt örtüyünün dəyişməsi ilə bağlı hazırda bir sıra istiqamətlərdə, yollarda və küçələrdə, xüsusən paytaxtdan şimal istiqamətində avtomobillərin hərəkətinə məhdudiyyət qoyulub və bu da yollarda böyük tıxaca səbəb olub. Bax, düz 1 saat 43 dəqiqədir ki, burada tıxacdayıq. Yəni, iş görürlər, bunu gecə eləsinlər də. Gecə bomboş olur. Biz gecə gündüz işləyirik də, onsuz da bu yollardayıq da. Gündüzün gün orta vaxtı probka tıxac. Saat gör neçədir? 1 saat 45 dəqiqədir buradayım. Hələ ki, bura çatanacaq 3 saat, 4 saat olacaq. Bunu eləyirsən gecə vaxtı elə də, səhər saat 5-6-ya kimi nə təmir işi görürsən elə də, gör də onu. Cəmaata yazıqları gəlsin. Biz neynəyək, nə elə dərdimizi kimə deyək? Bu, düşünürəm ki, müvəqqəti olan bir situasiyadır və insanlara, sürücülərə tövsiyə eləyirəm, hövsələli olsunlar. Belə situasiyalar bütün dünyada baş verir. Amma əvvəlcədən təbii ki, xəbər elinməlidir, radioda deyilməlidir ki, insanlar bilsinlər. Tıxac çoxdan qalmısınız tıxacda? Hə, bir 40 dəqiqədir. 40 dəqiqə. 40 dəqiqədir tıxacda. Hara gedirsiniz? Xırdalana. Xırdalana. Yəni, normalda bu yol neçə dəqiqə getmək olar, əgər tıxac olmasa? Tıxac olmasa 15-20 dəqiqə Xırdalanda olardım. Amma 40 dəqiqədir sizlə 20 yanvardasınız. Hələ 20 yanvardayıq, bəli. Bugün bazardır, açıq olmalıdır yol. İndi gör sabaha vapşe burada yer olmayacaq. Sabah vapşe dəlixan olacaq bura. Və indi mağıl 20 yanvardan bura kimi gəlmişik 1 saata. Sabah vapşe 3 saata bura gücümlə gələcək. Daha deyəsən artıq avtomobili tərk eləyirsən, yəni piyada. Yoxsa Piyada getməliyəm də, başımı verim qırağa, divijen dayansın, belə yaxşıdır. Sən probkaya bax o tərəfə, mən Tepliskidən bura qədər 1 saat uca gəlirəm də. Hələ mən gəlib Xırdalan qurğuna çıxanacaq nə qədər vaxt çəkir. Axşam olacaq. Həm də Allah sənin kömək olsun. Qeyd eləyək ki, Bakı-Sumqayıt yolunun Sulutəpə dairəsi istiqamətində yolun asfalt örtüyünün yenilənməsi ilə əlaqədar təmir bərpa işləri aparılır. Bununla əlaqədar nəqliyyat vasitələrinin hərəkətinə müvəqqəti məhdudiyyətlər tətbiq edilib. Sürücülərdən xahiş olunur ki, yol nişanlarının tələblərinə əməl etməklə alternativ yollardan istifadə etsinlər.